Aziz dostlar, lütfen videoya geçmeden önce kanalımıza abone olup zenci faal eləyin ki yeni bir ifa qoyanda haberdar olasınız. Geçək videomuza. 1371-ci günəş ilində bir sazlı sözü ailədə göz açıb, həmişə başının üstündə telli sazın nəğməsini, gözəl xallarını, güllərini, laylasını eşidən və təhsildə mühəndisi İmran mədrəkini alan, amma dünyanın bir neçə xarici ölkələrində, xüsusilə daxildə bir neçə festivallarda və cəşnivarələrdə birinci yeri tutan dəyərli hünəri ilə, sənəti ilə, yaşı cavan olmayaraq, baxmayaraq bir çox şagirdlər yetirən, yəni bizim barmaq sayda gənclərimizdən əgər saz solo ifasında ad çəksə, biri də onun adını çəkəcəyim, təbii ki, siz də mənimlə həmrəy və həmnəzər olarsınız. Çünki bu günləri söhbət Koroğludan gedir. Aşıqçunun havasını bizə ifa eləyəcək ustad Fərrux Mehdipurun oğlu Ağayı Aydın Mehdipur. İftiharına gözəl əllər gəlsin.